1993-cü ilin iyun-iyul aylarında Gəncə və Bakıda baş verən hadisələr ermənilərə Qarabağ cəbhəsində hücum əməliyyatlarını genişləndirmək üçün imkan verdi. Ağdam üzərinə edilən birinci hücum nəticəsiz qaldı. Ermənilər isə qüvvəni Ağdərə istiqamətinə cəmləşdirdilər. İyun ayının 26-sında Ağdərə düşmən əlinə keçdi. Bunun ardınca ermənilərin iki ordu körpüsü Ağdam istiqamətində əməliyyata başlandı. 600 minlik erməni Rus ordusuna qarşı əsasən könüllülərdən ibarət və düşməndən sadəcə az olan Azərbaycanın milli ordusu dururdu. There are different opinions about the origin of the name Ağdam. According to some sources, the word Ağdam means small for tourists in ancient Turkish. According to this version, in the recent past, the Turkish-speaking tribes living in this area mainly built small fortresses to defend themselves. İmlar ve Cezayir undertes sich die Betonung des Stadtnames. In the ersten Hälfte des 18. Jahrhunderts bevor der Gründer des Karabach Khanats. Panahali Khan in dieser Stadt einen Palast aus weißem Stein für sich zu bauen. Kəlbəcər dərd yerim, ağdan qəm çağım. Yurd yeri boş qalan ağlar oylağım. Düşmən əlindədir hələ torpağım. Gözündən qan axır şuşa bulağın. Bugün ürəyimin yanan günüdür. Bugün ağdamımın talan günüdür. Bugün şəhidlərim uyuya bilmir. Səsləyir bizləri qeyrət hünərə. Bugün şəhidimin ruhu sevinmir. Düşmən əlindədir hələ Ağdərə. Alın torpaqları ey vətən oğlu. Təsəlli eylərin biz şəhidlərə. Bugün Qarabağın salıbdır gülü. Qubadlı, Zəngilan, gözəl Füzuli. Bugün qız gəlini gəzir yaralı. Sinəsi dağlıdır hələ Xocalı. Bugün nahaq haqqı danan günüdür. Bugün torpağımın yaman günüdür. Ağdam uğrunda gedən döyüşlər zamanı 6000-dən artıq vətəndaş şəhid oldu. Hər bir Azərbaycanlı, hər bir Ağdamlı əmindir ki, onun müqəddəs ziyarətgahı, dəyişməz qibləgahı olan, bugün azan səsinə həsrət qalmış məscidlərimiz, musiqi səslərinə möhtac qalmış, bəlli bəzəkli torpaqlarımız, ata-babalarımızın uyuduqları məzarlıqlarımız tezliklə azad ediləcək. O gün də uzaq deyil.